Zəbsimiz artıq başladı. Maşallah, xeyli sual var. Haradan başlayır bu suallar? 23, deməli Kənan sizin qrup deyil. 23 avqust Eyvazov Kənan yazır. Yenə bu sizin qrup deyil. Kənan maşallah yenə yazır, yenə yazır. Emil yazır bir dənə sual. Praktik çıxımı necə? Praktik çıxım nəzəri çıxımdan çox ola bilərmi? Yaxşı sualdır. Praktik çıxımın nəzəri çıxımdan çox olmağı bilirsiniz nə deməkdir? Belə deyək də, maşına 3 litr ya da misal üçün 5 litr benzin tökürsüz, amma maşın 10 litr benzinin yolunu gedir. İndi təsəvvür edin, yəni belə bir şey realdır mı, mümkündür mü? Təbii ki, yox. Ya ona görə də heç vaxt nəzəri çıxım, praktik çıxımın üstələyə bilməz. Daha sonra praktik çıxım, nəzəri çıxımı üstələyə bilməz. Çünki, misal üçün, bu 5 litr benzindən gedə biləcəyiniz müəyyən bir yol var da, bu hesablanır və benzinin keyfiyyət kriteriyalarının içinə əlavə olunur. Əgər siz bu 5 litr benzinlə 10 litr benzinin yolunu getmişsinizsə, deməli nəsə düz deyil daha. Ya sizin göstəriciniz xarabdır, ya benzinə nəsə qatıblar, ya maşın çox yüngüldür. Yəni, belə absurd şeylər baş verir. Ona görə də heç vaxt, amma heç vaxt praktik çıxım gəlib nəzəri çıxımını eləyə bilməz, keçə bilməz. Yemək misalında da bunu belə deyək ki, təsəvvür edin ki, belə deyək də, 1 kiloqram unla piraşka bişirirsiniz, piraşka 2 kiloqram çıxır. Ya, absurd bir şeydir də. Yəni, lap kartofu zadı da qat qırağa, qat içinə. Yəni, bu piraşkinin gəlib 2 kiloqram çıxmağı biraz absurd bir şeydir. Bəlkə də bişirənlər var, yəmin deyə bilmərəm, amma çıxım mövzusunda bu alınan şey deyil. Aydındır? Bəli. Aydın, gözəl. Başqa sual olan var idi müşfai olaraq, yoxsa məsələlərə başlayaq? Yox. Yox idi, gözəl. O zaman biz sizin qrupunuzdayıq. Deməli. Getdik, getdik yuxarı. Burada bir dənə fayl atmışdım sizə. Görün tapacaq mı o faylı? Tapdıq. Ctrl-J. Show in folder və açıldı fayl. İndi gəlin baxaq görək. Aha, əllər artıq indidən qalxır. Tamam, bir dəqiqə mən yazacağım nömrələri. Bir dəqiqə, birinci bunları nömrə qoymuş olar. Çünki bunların nömrələri yoxdur. Bu bizi çox çaşdıracaq. Pega. Comment format. 6 olmasın. Bir, misal üçün 16 zad olsun ki gözümüz görsün. 16 da balaca de. 36. 36 olar. Deməli, buna sual nömrə 1 qoyaq. Buna sual nömrə 2 qoyaq. Əslində səhifədə var. Ama keçən fəqə o biraz bizi çaşdırdı, mən səhv eləməmsə. Sual nömrə 4 olsun bu. Sual nömrə 5 buna deyək. 6 bu oldu. 7 buna dedik. 8 buna dedik. 9 deməli bu oldu və 10 da oldu bu. Belə bir şey oldu. İndi gəlin əlləri qaldıraq və sualları bir-bir götürək. Bir istəyənlər əlini qaldırsın, mən birini seçim. O, maşallah, maşallah. Səmaya verdik. Səmanın əli lap əvvəl qalxır. Uşaqlar, bir dəqiqə mənə icazə verin, mənim telefonum zəng çalır. Bir dəqiqə 2 dəqiqə verin, qayıdıram, tamam mı?
çıktı. Geldim yoksa sen çıkıyorsun. Şu şapkalar da olsun gözlükleri. Heh, uşaqlar çok çok üzülür sayın. Bəzən bu böyle işler çıkabilir. Distans dersinde böyle şeyler var. Bəli. Ha, deməli bizde neydi? Hansı sualı böldük? Hansı suallar kaldı? Biri böldüysem ya ikinci isteyenler elini kaldırsın. Dəqiqə. Elini kaldıranlar ikinci isteyenlerdi. Əsmərə verdiği ikini. Əsmər izah edə bilərsən ikini. Ben. Tamam. Əsmərə verdik. Üçüncü sualı isteyen. Baxaq. Kimin əli havadadır? Tunar'ın əli havadadır. Tunar səndədir. Yavaş yavaş göndərin qrupu uşaqlar. Sonra dördüncü sual isteyenler. Dörddür de, elə mi? Dur baxım. Hə, dörd isteyenler. Əllər qalxıb. Yenə Tunar. Onda saxlayaq da dörddə. Çünki başqa isteyen yoxdur belə görürəm. Ben verimde gördüm. Əsmərə göndərək. Yaxşı. Dördü verdi Əsmərə. Əsmər götürdün dördü. Sonra. Aha. Beşi isteyenler. Baxaq. Rəmzi 5 istəyir. Rəmzi 5. Rəmzi. Altını isteyenler. Baxın bir de. Emil var. Emil'e verək. Altını. Emil. Yettini isteyen var mı? Yettini isteyen. Yaxşı. 7, 8, 9 hələlik saxlayıram. Çünkü ücret təkrar olunur. Belki o vaxta kadar kimse düşündü, yazdı. Belə. Bir gəlsin grupa. Bir ikime vermişdik. Sema'ya. Göndermişim. Atdın mı Sema? Belki göndermişim. Tamam. Sema. Səsmər, Sema. Aha, görək Sema bunu necə izah edib. Bunu belə eləyək və bunu da bir dəqiqə bizim sual kitabçamız özü haradaydı? Hə, burada. Ha, bu da burada. Buyur, izah elə. Yani burada bence bize deyirdi ki 4 gram kalsiyum üzerine 4 gram kükürt əlavə edilmiş ve qızdırılmıştır. Bu reaksiya için hansı şartın doğru olduğunu soruşurdum. Biz evvelce tənliyimizi yazırıq. Tənliyimiz kalsiyum üstə gələk S. Buradan alınır kalsiyum S. Ve bize deyir ki 4 gram kalsiyum. Ona göre kalsiyumun üzerine 4 gram yazırıq. Ve aşağısına ise kalsiyumun ayrını yazırıq. Yani 40'ı yazırıq. Lakin kükürdün üzerine biz Y yazırıq. Çünkü bize burada verir ki 4 gram kükürt əlavə edilmiş ve qızdırılmıştır. Yani Y yazmalıyıq. Bura bilmeyi ne kadardır. Aşağısına ise onun ayarını 32 yazırıq. Ve biz özümüz Mr kalsiyum S'i hesaplamalıyıq burada da. Yani daha doğrusu kalsiyum sulfidi. 40 ile 32'ni topluyoruq. 72 kalsiyum sulfidin arasının altına 72 yazırıq. Yuxarısına ise X yazırıq. Əvvəlcə ilk tənliyimizi belə qururuq ki, 4 gram bölünsün 40'a beraber Y bölünsün 32. Buradan da Y'i 4 vurulsun 32 bölünsün 40. 3 onda 2 ala bilərik. Və biz burada müəyyən etməliyik ki, hansı məhdudlaşdırıcı reagentdir. Yəni ya kalsiyum olacaq ya da kükürd olacaq. Və biz baxırıq ki, buradan
Kalsiyum 4 gram idi, amma kükürt 3,2 gram oldu. Deməli, kalsiyumdan artıq qaldı və ona görə məhdudlaşdırıcı reagentimiz kalsiyum olur. Və deməli, tənliyi kalsiyuma görə qururuq. 4 bölünsün 40 bərabərdir, x bölünsün 72. Yox, bir dəqiqə, Buradan da... Səma. Bir də mən əlavə edeyim. Burada düz gedirsən, amma ifadəni düz qurmadın. Sən burada gördün ki, bizə kükürdü veriblər 4 qram. Amma sənin sərf olunan kükürdün oldu 3,2 gram. Əgər kükürt 4 qramdırsa, 3,2-si sərf olunursa, artıq qalan kükürtdür yoxsa kalsiyumdur? Kürt artıq qalır daha doğrusu. Amma burada çatışmayan məhdudlaşdırıcı reagentimiz Ay soba cümləni belə quraq. Tamam, devam kalsiyum edək. olur elə. Daha sonra x-i 72 bulsun, 4 bölünsün 12-ni 7,2 tapırıq. Deməli, 7,2 gram kalsiyum sulfid alınır. Amma biz əvvəl bizə verilən 4 gram kükürtdən çıxmalıyıq 3,2-sin. 0,8-də artıq qalır. Süper. Bak belə sadə və gözəl izah. Teşekkürler Sema. Bir tane baxaq görək kim başqa göndərməliydi. İzah bize. 2 Esmer'deydi ve baxaq. Buyur. Esmer göz Ha, bize burada deyip ki 12 tam onda 8 gram kupunda 8 gram S karşılığı kızdırılmıştır. Bunun x için hangi ifade doğrudur diye ağırlar da verilip kupundan S'in ağırları da verilip birinin 64'te birinin 37 varyantlar da verilip. Deməli, biz burada, mən də belə qərar gəldim ki, 12 tam onda 8'in üstüne 8 gələndən 20 tam onda 8 kupum S qalacaqdır. Mən də ona görə cavabı B variantı seçdim. İndi Əsmər, sənə bir şey deyim. Bax, Səmanın yazdığı fərqi gördük. İzahı da hamımız eşitdik. İndi bu məsələni kim, belə deyək də, birinci məsələni, ikinci məsələni kim normal yazmayıbsa, təkcə Əsmərə aid deyil, yəni hamımıza aiddir. Səmanın həllinə baxıb, ikinci məsələni quraşdırmağa çalışın. Yəni yazmağa çalışın. Çünki Səmanın həlli çox aydın və gözəldir və görünür ki, videoya çox diqqətlə baxır, yəni oradakı məlumatları istifadə edir. Amma siz yenə də kəşf eləməyə çalışırsınız. Yəni kəşf eləməyin. Var bunun qaydaları. Çalışın, özünüz eləyin. Kimdə yenə deyirəm, Səmadakı kimi deyilsə, da indi biri Səma yazdı da, ikini özümüz çalışaq ki, ona uyğunlaşdıraq. Əsmər, əgər özün bacarsan, əsas həlli yenə səndən soruşacağım. Yaxşı mı? Eliyorum o. İkinci misal çalışacağım. Ay sol. Birə uyğunlaşdır həllilə. Gözləyir bu hələ. Bunu hələ keçmiş saymıram. Tunar var. Tunar hansını göndərmişsən bizə? Şu. Şu baxın görüm. Remzinin həllidir bu. Tunarın həlli buradadır. İndirdik. Açdıq. Göndərdik. Və buyur. Bizə sualda deyilib ki, 2 tam onda 3 qram natriumun 5 qram su ilə qarşılıq təsirindən alınan hidrogenlə neçə qramı suonu reaksiya etmək olar? Mən ilk öncə burada reaksiyanı Google-dan araşdırdım. Na üstə gəlsin, H2O reaksiya gedir. NaOH üstə gəlsin, H2 alınır. Mənə burada hidrogenin, Gözlə, gözlə. natriumun, yəni Na'nın Tunar. Düzəlişlərimi eləyim. Məsələnin həlline bir de bak. Təzdən soruşacağım. Birincisi, biz baştan ne demiştik? Demiştik ki, əmsallaşdırılmamış tənli üzerinde aparılan bütün hesablamalar nədir? Sağdır. Səhvdir. Bəs onda sənin tənliyin əmsallaşdırılıb mı? Birinci ora bax. Yox. Bu belə. İkinci tənliyi... Bəli, əmsallaşdırılmayıb. İkinci tənliyi de Google'dan belə axtararsan. Mis 2 oksid, yəni sənin o dediğin CuO. Üstə gələk H2. Bu reaksiyanı da tapırsan və əmsallaşdırıb yazırsan. İkinci tənliyində odur. Birinci tənlikdən hidrogeni alıb qiymətini tapırsan, sonra o qiyməti ikinci tənlikdə yerinə qoyub hesablayırsan. Fikrim çatdı mı demək istəyirəm? Mən bir yerde deyə bilərsin. Bir de deyim, tamam. Bak, istəyirsən bir-bir qeyd elə mən deyənləri. Yaz, deməli, birinci, natrium üstə gəl su tənliyini əmsallaşdırırıq. Bildim. Birinci natrium istəgəl su tənliyini əmsallaşdırırıq. İki qoy yaz. Bu tənlikdən hidrogenin miqdarını tapırıq. İki. Bu tənlikdən hidrogenin miqdarını tapırıq. Üç. Değil mi üçü? Ben siz de sildim. Tamam, yavaş yavaş deyirəm. İki dedik. Bu tənlikdən hidrogenin miqdarını tapırıq. Aha. Aha. Üç.
Deməli, CuO, indi sənin dediyin misik oksiddir, həmin birləşmə. CuO, üstəgəl H2, H2. Reaksiyadan alınan da deyim, Cu üstəgəl H2O, alınanlar da bulardı. Cu üstəgəl H2O. Bəli. Aha, bildim. Şənliyində hidrogeni yerinə qoyub nəyi tapmaq lazımdır? Mis oksidi, yəni CuO-nu tapmaq lazımdır. Fikrim çatdı mı? Yəni birində tapırıq, gətirib ikincidə yerinə qoyuruq. Yəni riyaziyyatda sistem tənliyi necə edirdik? Əvəz etmə üsulu ilə. Bildim. Bu da onun kimi bir şey. Tamam. İşte bir də gələcək ona, yaxşı mı? Əla. Sonra Əsmər var. Burada yenə. Əsmər 4'ü de götürüb. Əsmər göndərmişsən müəllim. Atıram At. Kızıl qaydamızı unutmuruq uşaqlar. Mənim həll elədiyim məsələlər sizin deyil. Ona görə çalışın ki siz həll edin ki bu sizin olsun. Aha. Hələ atmamışsan. Tamam. O zaman mən bir dənə baxım görüm burada başqa kim var. Rəmzi var. Rəmzinin işi deyil mi bəlkə? O atıb hələ. Rəmzi buyur. Bir dənə zəhmət olmasa mən sənin həllini. attım. Artıq attı. Gecikdin Rəmzi. İndi Əsmər öz həllini izah edəcək. Hadi ben niye saklanayım? Ay niye saklanayım dedim oku ben sana. Niye saklanayım? Buyur. Eşidirik. Dördüncü sıralı deyip ki hidrojen ve oksijene ibaret olan 6 dizgisi gaz. Karşılığını defa gazda reaksiyonundan sonra 64 mili H2 almış. H2 artık kalmıştır diye başlangıç karşılıkta nesi milimetre O2 olmuştur. Ben de bunu tahmin atıyorum. Birinciye 640'ın üstüne 64 geldim. Genellikle 704 O2 oldu. Yox, yox. Bu Yox, yox, yox. Olmadı belə. Bu problemi sən nədir, Əsmər? Məsələnin şərtinə baxanda o bizə deyir ki, hidrogen və oksigendən ibarət qaz qarışığı onsuz da 640 idi. Yəni bu 640 reaksiyaya girdi. Qabda reaksiyadan sonra 64 mililitr qalıbsa, deməli bu 64 elə 640-ın öz içindədir. Yəni bunu bu cür düşünmək lazımdır. Tamam onda. Yəni bu hələlik qalsın. Mən bir dənə şifahi izah verəcəm. Əgər bacarsan özün yaz. Bacarmasan da ki ikinci seansta kim bacarsa ona diyeceğim. Bir Ben tane kömək yazacağım. edeyim. Necə? Ben yazacağım. Ha, olar. Problem yok. Ben bir tane şifa izah vereyim. Bakın reaksiyon tənliyini de yazaq. Lap burada. Bu şifa izahımız daha iyi olsun. Bu tənliyimiz belədir. Deyirsiniz ki H2 üstüne gerek O2. Alırsınız 2H2O. Deyelim. Böyle. Bunu yazırsınız da. Tənlik kimi bu gedir. O zaman ne olur? Bakın sizde eğer bu oksijen var ha, oksijeniniz X olsa hidrojeniniz otomatik olarak neçə olmalıdır? İki dəfə çox da oxu ondan. 2X olur da. Doğru mu? İndi fikir verin. Reaksiyadan sonra da 64 mililitr nə qalır? Hidrojen artıq qalır. Bu zaman bu hidrogen ki var ha, reaksiyaya girən miqdarı. Bundan əlavə 64 də var burada. Yəni bunu da nəzərə alırıq. O zaman nə olur? 2x plus 64 plus x bərabər olur neçəyə? Kim deyər? 640. 640-a. Və oradan da x-i tapandan sonra istər oksigeni, istər hidrogeni tapıb çıxartmaq olar. O bizdən nəyi soruşur? Neçə oksigen olmuşdur? X istəyir. Aydındır? Ya, bu cür qalsın. Görək kim bacardı. Ona söz verərik. Tamam, Remzi göndermişti hallini. Bir tane Remzi'nin hallini alalım. Remzi. Buradan. İndirdik, açtık, gönderdik ve buyur Remzi. Hidrojen oksijenle ibaret gaz karşılığının kapalı kalıpta reaksiyasına 54 gram su almıştır. Reaksiyadan 30 sonra 32 gram oksijen ortaya kalmıştır. İlkin karşılığı neçə O2 olmuştur. Ben evvelce 54 gram 54 gram suda reaksiyaya neçə gram oksijen giz tapıram. 54'ü 32'ye vururam oksijen molar kütlesine. 36'ya bölüm. Alnı ben 48. Artı kalan oksijen miktarı da 32'dir. 48 32 topluyorum 80. Mol tapma açısında 80 oksijen molar kütlesine bölüm. 80 bölü 32 2,5 mol.
Gözel. Eğer bunu özün yazmışsansa Remzi, yukarıdaki ikisini de yazabilirsen sen. Çünkü bu onları okşar mesela. Eğer bunun ötesinden gelmişsense orada T farkı oldu ki orada litirdi. Burada gramıydı, orada litirdi. Aydın mı? Ha, eğer yazmamışsansa onlara bir bak. Çünkü onlar sen yazabileceğin meselelerdi. Emil yazmıştı altına. Emil göndermiş sen mi? Gönderdim ben. Bakıram hele çıkmıyor. Tekrar. Tamam geldi. Gördüm. Endirdik ve bunu bir sıfırlayıp diye onu da döndürerek. Buyur izah ile. Biraz karanlık olup. Yürüdüm hemen evvelce. Deki 400 gram ehek taşının parçalanmasından 67 tam 12 litre CO2 alınır. Reaksiya məhsulunun çıxımını müəyyən edin. Mən burada reaksiya tənliyini birinci yazırıq. Sonra orada verilənləri tənliyin üst hissəsinə yazırıq. Altdadakı kalsiyum CO2-nin emerini, AR-ini daha doğrusu. Daha sonra bir de bir de CO2'nin altındaki 10, 22, 14'ü yazıyor. Yani gazların normal şəraitdə olan həcmini. Daha sonra yuxarı CO2'nin üstüne de yazırıq X. Orada mən bizə 67,2 litr verdim. O mənim praktik çıxımın nəticəsidir orada. Daha sonra burada 400'ü 100'e bölüyüp beraberleştirir. X bölünsün 22, 14'e. Buradan da X'i 89, 16 çıxırıq. Daha sonra burada Neydi? 89. 89 onda 6 burada neydi bəs? Nəzəri yoxsa praktik? Mən bu nəzəridir. Nəzəridir. Aha. Sonra burada eğer nəzəri çıxım 89 onda 6 100% olarsa onda praktik çıxım 67 onda 2 olur x%. X'i de buradan 75% tapırıq. Mühteşem. Bu kadar güzel. Aferin. Çıxımı başa düşmüşsən. Özü əməlli başlı başa düşmüşsən. Qəşəng işlədin məsələn. Əla Emil. Belə uşaqlar bir dənə yuxarı dönüş eləmək istəyirəm. Görün bunlardan yazdığımız oldu mu? Əllər var orada deyəsəm. Bir dənə baxım əllərə. Sən hansını yazmaq istəyirsən? Ben 4'ü bayağı siz dediğinizi yazdım. 4 yazdım. Bir dənə Əsmərdən soruşum. Əsmər 4'ü yazdın mı? Ben 4 mühendis istiyorum. Mühendis kalsın da. Tamam. O zaman gəlin belə eləyək uşaqlar. Heç kimi narahat salmayaq. Biz qalan məsələlərimizə də baxaq. Oy fikirləşənlərə də vaxt olsun. Sonra qayıdarıq ora. Ən gözəli bu. Deməli, 7-ni istəyənlər əl qaldıraq. Emil, 7-ni götürdün mü Emil? Bəli. Tamam. Emil 7-ni götürdü. 8-i kim istəyir? Baxaq. Əsmər. Əsmər yenə 8-iz. 8-i yazmışsan Əsmər, həlli var. Yok, ben onu istiyorum. Yazmamışsın ama. Onu yazmamışım. Ben onu Yazma. istiyorum. Yok sen yukarıdakileri yaz. Çoktu da yani hamısı sənə onu. görünmeli mi? Hayır, insanlar var burada mesela gözlüyorlar. Hamı nəzərə almaq lazım daha. Yaxşı 8'i kim istiyor şu aralar? Emil'den başka. Sen mi yazamadın 8'i? Ben onu yazmışım. Tamam. 8'i yaxşı Emil. Emil sen 2 tane dalbadal mesela izah ediyorsun. Çünkü başka yoktu. Hiç normal 9 isteyenler eller kaldırsın. Nermin 9'u yazmışsan mı? mı? Ben verdim. Tamam Nermin 9 sende. Nermin. Onu da Sema demişti. Yazın mı Sema? Ben yazım. Söyle güzel yazdık. Buyurun gelsinler meseleler. 7'den başlayırdık. Emil gönder. Gönderdim ben. Bakalım. Emir'i bugün yorduk. 3 tane mesele izah edeyim Emir. 30% tapşırdı Emir halledeyim. Aha. Döndürdük ve bunu da böyle verdik. Buyur Emir. Biraz yakınlaşalım buraya. Dedi ki 5 mol natrium nitratının parçalanmasına 80% çıxımda neçə litr O2 alınar. Burada birinci mən reaksiya tənliyini yazırıq. Ondan sonra bizə verilənləri tənliyin üstünə yazırıq. Deməli natrium nitratın üzerine 5 mol yani 5 altına da ki 2 mol yazırıq. Orada 2 mol verildiğine göre. Daha sonra oksigenin üzerine X altına da ki 22 onda 4 yazıp hesaplayarak bunun tənliyi kimi burada 5'i 2'ye bölüp beraberleştirir. X bölünsün 22 onda 4'e. Buradan çıxır bu 56 gram.
Ben bu bizim deməli bir dəqiqə. Bu bizim nəzəri həmən bu bizim nəzəri çıxımızdır. Sonra 56-nı 100% kimi, x-ı da ki 80% kimi göstərib x-ı buradan 44.8 sapırıq. Ben bir şey anlamadım. Sen bu 56'ya evvel gram dedin. O sefen oldu da yani ki 56 litre olmalıydı, öyle mi? Hemen orada her litre olmalı. Litre olmalı. Evet, şu şimdi her şey Yapıyorum. aydın. Sağ Hemen orada bir şey var yani. Ben, aferin. Düz yazdı ve çıkım meselelerinin meşhur ustadı Emil. Nöbete çıkım meselesi yine. Ha Emil? Çıkımı burada başa düşmeyen uşaqlar da Tamam. var. Ha, ben hissediyorum. Gönderdim. Bəli, bəzi uşaqlarımız çıxımı tam başa düşmür. Onlar problemlerini həll eləsinlər. Çünki mən yenə bu mövzunun üstündəyəm imtahanımıza qədər. Yenə tapşırıq verəcəm buna aid. Amma təbii təzə dərsin videolarını atacağım o öz yerində. Buyur Emil. Aha. Yine ben burada 67, 10 değil, 10 değil, 2 litre azot. N2 üstü 3H2 beraber de 2N H3 reaksiyonun tam dahil olduğu da 61 tam 12 gram NH3 alınmıştır. Reaksiyon mahsulünün çıkımını müəyyən edin. Yine tənliyi yazıp üzerine bize verilenler yazılır. 67 10'dakini azotun üzerine N2N H3'ün üzerine X yazıp altına onların ayrılığına yazılır. N2 için 22 onda 4 yazılır. Tabii ki gaz olduğuna göre. Burada bize 61 onda 2 verilir. Bu praktik çıkımdı. Bundan sonra yine 67 onda 2'ni 22 onda 4'e bölüp beraberleştirir. X bölünsün 34'e. X'ı tapırıq buradan 102. Burada nəzəri çıkımımız 102 100% gelirse 61 onda 2 X faiz gelir. X de 60% deyir. B variantı. Bəli, 61 onda 2 burada praktikdir və 102 de sənin tapdığın nəzəridir. Fikir verirsiniz uşaqlar, yəni məsələdən hesabladığımıza həmişə nəzəri deyirik. Məsələnin bizə təklif elədiyinə, yəni bu alınıb dediyinə isə praktik deyirik. Və çıxım dediyimiz əslində bu nəzəri ilə praktikin fərqidir. Buyur. Ben praktik, ben evi real olan da realda reaksiyaya gidin, ben ondan az gelir axı, ona Doğru. göre. Doğru. Heç vaxt istədiyimiz qədər alınmır da. Yəni həmişə kəm gəlir. Bəli. Nermin 9'u göndermişsən mi? Ben gönderirim indi. Göndər. Gözləyirik. Yaxşı. Səma sən də göndər. Nermin qutaran kimi. Göndermişim. Göndərmisən artıq? Göndermişim. Ha, onda səmanı eşidək. Nermin sən göndər. Bir dənə mən onu alım. Çünki vaxt gedir. Oldum. Tamam. Buyur. Buyur Rıza ile. Bir dakika. Bir dakika Son şey kanalı. yapıyorum. Ha, göründüğünde. Ha, buyur. Ben. Burada CO2'nin alınma prosesinin praktik çıkımları verilmişti. Bizden de karbon 10 mol verip CO2'nin ise 6 mol verilmişti ve x hesaplamamızı istiyordu. Biz burada bilirik ki 10 mol alınır, 10 mola 100%'dir. Aslında burada 10 mol bizim tam ədədimiz. Yani necə ki nəzəridir Doğru. bu. 10 mola 100. X mol ise 80%'dir. Daha sonra da buradan X'e 10 vur 80 bölünsün 100 kimi 8 mol CO'nu tapa bilərik. CO'nu da 8 mol tapandan sonra 8 mola, yəni nəzəriyyə 8 100% eləyir. Və bizə özü məsələdə 6 mol vermişdi. 6 mola da X%'dir. Yəni praktika 6 moldu, ona X%'dir. Buradan da X'i 100 vurulsun 6 bölünsün 8 kimi tapa bilərik. O da 75% eləyir. Ben bu kadar. Kimin sualı var? Hiç soruşmuram bir bayaktan. Belki başa düşmediğiniz bir şey var. Yoktu. Tamam. Ela, Sema da yazdı ve Nermin göndermişsen mi? Teşekkürler Sema. Nermin, gönderdin mi? Gönderemem. Gönder. Gözlüyorum. Aha. Yukarıdan yazanlar var mı? Bir ona da gönderdi. Ve bu neyi yazmışsan sen Tunar? Ben 3'ü dizi siz yansını halleyin. Sonradan sosu yansın aşkını ona olsun hallettim. Aha, SEO 3'ü. Bir de ben 3'ü göstereyim bura. Belki yazmışıq. Yani. Halleyelim Bence çıksın. gönderdim halim. Bildim, bakıram indi. Tunar buyur bir tane böyle izah ile. Bakalım böyle değişikliği var mı?
Buyur.2,4 gram natriumun 5 gram suyla karşılıklı tersinden alınan hidrojenle neçə gram suunu redoksiya etmək olar? Mən ilk öncə buradan tənliyə əmsallaşdırdım. Yaxşı tənliyi. 2 Na üstə gəlsin. 2 H2O. Reaksiya gitti. 2 Na OH üstə gəlsin. H2 alındım. Ondan sonra Na'nın üzerine 2,4 gram yazdım. Na'nın molar kütlesi ise bir Na 23'dü, 2 Na olacak, 23 olsun 2, 46. Hidrojen de olacak 36. Bundan sonra ben burada natriyuma göre hidrojeni hesapladım. Hidrojen aslında 5 gram vermişti, lakin 1,8 aldı. Ben burada hidrojen metodlaştırıcı reagentli. Bir 4 dakika, bir gram. dakika, bir dakika. Gözde, harda hidrojeni 5 verip ki? 5 gram suyu. Su diye. Hidrojen yok, ben başka oda yani suyla karşılaşmışım, hidrojenle suyu. Aha. Burada. Demek burada su metodlaştırıcı reagentli 3,2 gram artık kalır. Ondan sonra ben kendim diğer telifinde hidrojene geçtim. Hidrojenin molar kütlesini hesapladım. Alındı 2. Bu 2'ye göre ise hidrojenin gramını hesapladım. Yani ki 2,3 gram x'tısa 46 2'dir. X alındı 0,1. Deməli burada hidrojenin gramı alındı 0,1. Bundan sonra keçdim diğer tənliyə. Su üstü gəlsin H2. Reaksiya getdi. Su üstü gəlsin H2O alındı. Bundan sonra SO'nun altına yani ki molar kütləsinə yazdım 80. Hidrojeni ise yazdım 2. Hidrojenin üstüne ise yazdım 0,1 gram. Buna uygun ise yeniden tənasüb qurdum. Onu da həllədim. X alındı 4. Bəli, 4 gram mis oksidi redüksiyə etmək olarmış. Buyurun, nəsə söz var deyəsən orada, bir dənə görüm. Mənim. Buyur, Emil. Mənim bunu daha kısa yolma eləmişəm, ama mənim de bir tənlik var. Onu atın baxışsız, yoxsa Yox, lazım deyil. Bir tənlik varsa düz olmayacaq. Demin niyə? Çünki ən azından burada iki reaksiya gedirsə, sənə iki tənlik lazımdır. Sən Yolam. diqqətlə deyim neyləmsən? İkinci tənlikdə əmsallar bir olub deyə tənliksiz yazılsan, böyük ehtimal ki və təsadüfən düz çıxıb. Yo, mən bir dənə tənliyin üzerinde yazmışam mənim, ama her ikisinin bir dənə tənliyin üstünde yazmışam. Bir dənə siz atın bak, atın Bu bakın. mənə daha maraqlı. At görüm, o iki dənə tənlik bir tənliyə nətər yerləşiblər. Mən de attım tapşırığı. Tamam Nermin, sendeyik. Aha, Nermin gönderdi. Buradadır. Endirdik ve buyur. Oh, Nermin, it's just a blurry, Invisible. Bunu bir daha atabilirsen. Bir de gönder zahmet olmasa okuyabilmediği onu. Görsen ki şeydi, blurry'di. Teze atabilirsen. Gece olar yoksa nece? Yaşı Emil, bu attığın hansı meseleydi? Bayağı... Annemin üç tunağını izah edildi. Ha, o mesele. Tamam, bir de buna da bakalım. İle. Göndererek. Ha, demeli burada ne var? Natrium suyla. Aha. İkisini birine birleştirmişim dediğin size aradı. Benim o telliği var. Benim telliğin üstünde ben oraya. Yo, herhalde mis oksidine redüksiyon istese ayrı olmalı. Aha, ne o tenlik? Ama ben bir dersin üstüne ilerlemişim. Ben onu Yo, değildim. almır akı. Ne ter? O da Dördüncü mü sen. alabilirsin? He, bak ikinci yine de. Bak dediğim kimi olup da. Bak ben değilim. Sen değilsen yok. Fikir ver. Bak Ne? vurduğun tenasüp var ya burada. Ben Sıfır de bir üstünde oradaki tenasüp kimi demiştim. İkinci tenasüp kimi hellemiştim. Aysa baba bu hissede tenliğin emsalları birdi diye sana mani olmuyor. Ama tenliğin emsalı olsaydı baba bu hisse sef çıkacaktı. Evet. Ha baba buna fikir vererek tenliği ona göre emsallaştırmamış demeyi. Yaxşı, Nermin bir de gönderdim mi? Nermin göndermedi ikinci defa. Yaxşı, ben bir daha meselelerimize bakım şu anda. Ne kaldı, ne hallelerdi. Bir de ona karar vererek. Kırmızıya kırmızıya gidelim. Biri ama biri halledildi de düz mü? Bir gitti. Yani. İkini halledemedik. Dirik gözlüyoruz. İki gol gözlüyor. İçini Esmer hallemese mahallini atabilirim. Olar ama birinci Esmer. Esmer bu halledesin. Sonra alınması sen. Üçü Tunar yazdı ve bu bitti.
4'ü yenə də Əsmər götürmüşdü. 4 yenə də qalıb hələ ki. Yəni bunda yəni. Tamam, Səma 4-ü götürmək istəyirsən. Tamam, oldu. Əgər yazılmasa. Tamam, həll olmasa səndədir. Rəmzi bunu həll elədi. Burada problemimiz olmadı. Emil bunu həll elədi. Emil bunu da həll elədi. Bunu da həll elədi. Nərmin bunu götürüb verə bilmirik. Yəni ki atırmı? Attı mı Nərmin təzədən? Mənim attım gəldi təzədən. Aa, əla. Yazdı təzədən, baxaq görək. Döndərdik. Nərmin xəttini yaman dəyişib. Birdən-birə yaman dəyişiklik oldu be sən xəttində. Tamam, buyur. İzah elə. Məlim. 9 idi, hə, buyur. Bizden soruşu ki 67 tamındaki azot CX'e daxil olduqda 67 tamındakini yazırıq azotun üstünə. 3 tamında altını da yazırıq amonyakın üstünə. 67 tamındakiye 3 tamında altım olduysa 22 tamında 4'e de 2 yazmışım. O da cevap 20. Çox qısadır, çox qısadır. Yəni bu həlli uşaqlar başa düşə bilməyəcəklər. Gəlin bunu biraz uzadaq uşaqlar. Yəni kim bacarırsa 9-u mənə daha uzun və detallı həllini atsın. Mənim atım mən. Olar. Yazın, atın. 9-un da onda mən qırmızlayıram. Çünki onda bizə biraz uzun həlli lazım. Çox qısa gedib. Yəni çoxumuz burada onu anlaya bilməyəcək. Bunu da işarələdik qırmızı haşiyə ilə. Onu yazmışıq. Vəsə, qırmızı haşiyələri bir-bir dönürük və bir-bir kimdən soruşuruq bunları? Əsmərdən. Əsmər 2 hazırdı mı? Əsmər. Əsmər. Səs yoxdur. Tamam, 2-ni kim götürmüşdü? Dedi Əsmər yazmasa. Hə. Kim? Mən. Hə, göndər. İkini göndər. Dört göndərilib. Bu nədir? Sən o bu nədir göndərmişsən? Sən həll edir. Hə, bu demişdi 9-u göndərsin. Hə, onu göndər. Kimsə Əsmər tərzdən qayıtdı. Əsmər, səsim gəlir mi? Əsmər. Hə. Səsim gəlir? Hə. Hə. Həll edə bildiyin oldu mu Əsmər? Yəni göndərmək istədiyin var mı? İstəmirəm göndərmək. Həll edirəm. Tamam. Yenə bunun üstündə qalacağıq. Yəni yenə buna oxşar məsələlər atacağam. Gələn dəfə çalışın ki, bunları həll edeyim. O zaman mən sizi məsələ ilə zənginləşdirmək adına, yəni daha çox nümunə əlinizdə olsun deyə ikinin həllini istəyirəm qrupa. İkini atdınız mı? İkini kim atmalı idi uşaqlar? Sən mən atmalı deyəm, o da. Xeyr, mən atmalı idim. Mən 4 atacaqdım. Mən idim attım. Attın, hə. Gördüm Dunar və açdım, verdim ekrana. Buyur, bir izah edin. Saldım əvvəz ekrana. Hə, bir dəqiqə. Buyur. 12 tamında 8 gram kalsiyum və 8 gram S qarışığı qızdırılmışdır. Deyil, misdir. Mis qarışığı qızdırılmışdır. Bu rəyaq suyu üçün hansı ifadə doğrudur? Mən ilk öncə burada tənliyi yazmışam. Tənliyidə misin üzərinə 12,8 qram, S-in üzərinə isə qram yazmamışam ki, onu misə görə hesablayacağım. Bundan sonra misin molyar kütləsi 64, ondan sonra S-in isə molyar kütləsi 32-dir. Mən burada misə görə S-in qramını hesablamışam. Onun qramını hesablayanda isə cavabı almışam 6 tam, onda 4. Bizə isə burada 8 verilir. 8-dən 6,4-ü tamda 4,6. Deməli, burada 1,6 qram S, yəni S artıq qalır. Birinci şərtimiz budur. İkincidə isə neçə qram mis sulfid yandığını araşdırmışam. Ona görə də bunun yerində mis üzərində həlləmişəm. Yəni ki, 12,8-ə x-dirsa, 64-də 96-dır. Buradan da həlləyəndə x sayını 19,2. Deməli, bizə bir variant lazımdır ki, 1,6 qram sulfid artıq qalsın. Həm də ki, mis sulfid 19,2 qram alınsın. Bu da bizə B variantını uyğundur.
Aydındır, aydındır. Məndə səs necə duşalar? Bu divar deşənin səsi sizə də gəlirmi, yoxsa gəlmir? Gəlir. Hə, o şeydir. Burada deşik açırlar divarımızda. Obisi otaqdadırlar hələ. Mən bu otaqdayım. Olsun, bir şey soruşacağım sənin həllinlə bağlı. Bax, burada məhdudlaşdırıcı reagent kimdir? Mən burada məhdudlaşdırıcı reagent bizdə sülfid. Kükürtdə, haradan bildin ki o məhdudlaşdırıcıdır? Bizi necə inandırarsan? Mənim çünki mən onu misə görə hesablayanda bizdə 6.4 alındı, lakin bizdə məsələnin şərtində 8 verilmişdi. 6.4 alındı, 8 verilmişdi. Çox da axı kükürt. Niyə məhdudlaşdırıcı saydın ki onu? Yəni ki, məhdudlaşdırıcı reagent artı qaldı. Yəni ki, bizə reaksiyon gəlməsində mane olur. Maalesef, maalesef. Məhdudlaşdırıcı artıq qalmır. Adı üstündə məhdudlaşdırır. Yəni, o qaça bilmədiyi üçün komanda yoldaşları finişə çata bilmirlər. Dərk elədinmi, niyə ona məhdudlaşdırıcı deyirlər? Bildim. Aha. İndi, kimin həllində məhdudlaşdırıcı kükürt deyilmizdi? Elə bir həll varmı? Baxım, kim var orada? Səma. Səma göndərərsən onu. Tamam mı? Bəli. Göndər. Biz bir dənə məsələlərimizə ümumi baxaq. Deməli, bu hələ də gözləyir. Yazan olmayıb. Bunu kim yazmalıydı uşaqlar? Dördü. Səma. Səma yazmalıydı. Yaxşı, o Səma göndərənə qədər biz baxaq. Dokuzu kim yazmalıydı? Bəli, onu dediniz kim atıb, mən Səma da atıb, mən də atmışam. Ya, Emil, onda sən 9-u izah elə. Çünki Səma 2 məsələ izah eləyəcək. Mənim qrupdadır. Mən atdım. Tamam, bir də Emil izah eləsin bunu. Mənim keçdən. Bəli. Tamam, bir də indirək, göndərək. Aha, buyur. Aha. Burada N2-3H2 alınır, 2NH3, 67.2 azot litri azot reaksiyaya daxil olduqda 3.6 mol ammoniak alınırsa reaksiya məhsulunun çıxımını faizlə hesablayın. Yəni, mən burada tənliyi yazıb üzərinə 67.2, deməli, azotun üzərinə 67.2, ammoniakın üzərinə X yazıb, altında molların, deməli, ammoniakın molunu azotun da normal şəraitdə həcmini litrinə yazırıq. Daha sonra burada 67.2-ni 22.4-ə bölüb bərabərləşdirir. X bölünsün 2-yə. Buradan X 6 alınır. Bu bizim mənim nəzəridir. Bir dəqiqə. Həmən bu bizim nəzəri çıxır. Nəzəri çıxır. Emin, məsələnin içində verilən nə idi? Hə. Mənim o praktik çıxır. Praktik. 3.6 mı? Aha. Daha sonra burada 6 güc faiz olacaqsa 3.6 olur x faiz. X-i də buradan tapırıq 60 faiz. Bu variant. Super. Bir sual da verim, Emil. 60 faiz çıxmadı. Bəli. Bir sual da verim. Bu 100 faiz çıxıma uyğun gələn həmişə nəzəri olur, yoxsa praktik? Ən nəzəri. Nəzəri. Mövzunu tam başa düşmüşük. Aferin. Yaxşı, onda mən bu qırmızı haşiyəni buradan artıq qaldırıram. Çünki buna ehtiyacımız yoxdur. Bu getdi. Amma qaldıra bilmirəm, niyə bilmirəm. Neysə, yadınıza qalar. Bildik. Sonra göndərmişsiniz qrupa uşaqlar? Mən göndərdim. 2 ilə 4-ü. 2 ilə 4-ü göndərdin. Bu 2-dir. 2-ni başlayaq. Misaxranit. Buyur, 2-ni izah. 2-yə gəlim. Buyur. Bəli. Burada 12.8 qram kuprum verilmişdi. Deməli, kuprumun üzərinə 12.8 yazırıq. Və bizə deyir, 8 qram S qarışığı qızdırılır. Bu reaksiya üçün hansı ifadələr doğrudur? Və biz əgər kuprumun üzərinə 12.8 yazdıqsa, aşağına da mütləq onun ayrını, yəni 64-ü yazmalıyıq. S-in isə üzərinə Y yazırıq. Aşağısında isə onun ayrını 32-ni yazırıq. Və kuprum sulfid birləşməsinin də MR-ini ayrıca hesablamalıyıq. Bu da 64 plus 32, 96-ya bərabərdir. Deməli, aşağısında 96 yazırıq, yuxarısında isə X yazırıq. Və buradan biz əvvəlcə Y-i tapırıq. Y-i tapmaq üçün də 12.8-i vururuq 32-yə, bölürük 64-ə. Buradan 6.4 alırıq və bu da bizə onu deyir ki, kuprum burada məhdudlaşdırıcı reagent imiş. Çünki biz sonda görürük ki, ümumi bizə 8 qram vermişdi kükürdü və biz ondan 6.4-ünü çıxdıqda 1.6 qramı artıq qalmışdı. Deməli, burada da kuprum məhdudlaşdırıcı reagent imiş. Kuprum məhdudlaşdırıcı, bəli. Bəli.
Daha sonra x-i tapmaq üçün də 12.8-i bölürük 64-ə, yəni məhdudlaşdırıcı reagentə görə etməliyik tənliyimizi. Bərabər eləyik x plus 96-ya. Buradan da x-i 96 vurulsun 12.8 bölünsün 64 kimi 19.2 tapırıq. D variantı. Bəli. Düzdür həlli. Təşəkkürlər. Və mən Şıxseydovdan bir şey soruşum. Şıxı, aydındır mı indi? Niyə səhv olmuşdu səndə? Bəli. Başqa, bu bir səhnəyə oxşuyor. Təsəvvür edək ki, maaş gəlib, maaş 500 manatdır, amma evin rəsxodu 1600 manatdır. İndi burada məhdudlaşdırıcı reagent maaşdır, yoxsa evin rəsxodudur? Evin rəsxodu. Yox, tıfa yenə tərs düşünürsən. Məhdudlaşdırıcı reagent maaşdır. Çünki maaş qutaranda artıq nə qədər iş qalır qalsın, nə qədər alınmalı şey qalır qalsın, qalır qıraqda. İndi tam aydındır mı? Əməl. Bu belə fikirləşək bunu. Yaxşı, o zaman burada 1, 2, 3, 4, 4, 4 kimdə idi? Getdi mi 4 yoxsa? Mən deyidim. Səmada. Səmada yenə. Səma göndər 4-ümüzdə. Göndərmişim. Sən gördüm. Buyur. Burada bayaq siz qurandan sonra tənliyi hidrogenin 2x plus 64 olduğunu bilirik və x-i də O2 ilə işarələmişdiniz, yəni oksigeni və bunları bərabər eləmişdik 640 eləməliyik, çünki deyir qazda daha doğrusu qarışıq bu qədərdir. Daha sonra buradan 3x-in 576-ya, x-in də 191-ə bərabər olduğunu görürük və elə biz oksigeni də x olaraq işarə etmişdik, deməli 191-imiş. Bəli, bu qədər sadə və bu qədər gözəl və açıq tipli olduğu üçün də cavabı da yoxmuş, süper. Millilitrdə hamısı, vahid fərqi də yoxdur. Çox gözəl. Bu da belə. Sualımız var idi mi buna aid? Xeyr. Yox. Həll eləmədiyimiz qaldı mı? Uşaqlar gəlin bir də gəzək. Qalmadı ki, həll eləmədiyimiz. Xeyr. Xeyr. Super. Bugünlük məsələ həllərini bitirdik. İndi gəlin cədvəlimizə baxaq. Çünki bizim bir planımız vardı. O planı da geri qoya bilmərik. Bazar günü imtihandır. Bazar gününə düşəcək mövzular da mən sizə bir qısa şəkildə deyim və siz də bilin ki, haradan hara qədər nəyə cavab verəcəksiniz. Axıncı imtihanımız harada olmuşdu? Burada olmuşdu, üzüm aylıq sınaqda burada, 20-sində. Bundan sonra üzümü? Bəli. O zaman bazar günü düşəcək imtihandakı mövzular, baxın, əsasən bu hissədir. Yəni, buna hazırlaşırsınız. Əgər istəyirsinizsə, mənim ses bağlı deyəsən. Belə uşaqlar, deməli, mən hamısını atdım, bayaqdan aça bilmirdim şeyi, mikrofonu, çünki bu temperaturun səsi... Yaxşı,